Bakıya buna görə gəlmisən? Abbas çıx get də buradan, nə istəyirsən? Mən səni görmək istəmirəm. Kim daha bu? Sən kimsən? Bir dəqiqə dayanın. Bax atana, bütün xəyanətlərini pis işlərini bağışladı. Gör neynədi? Gedib arzuya deyib ki, alması boşayım. Sənin yanına gələcəm. Nə danışırsan sən? Mən Tahirdən uşaq məsələsinə görə ayrılmaq istəyirdim. İndi ortada uşaq yoxdur, sağ ol. Mən onlardan uzaqlaşmaq istəyirəm. Sən niyə xalaya görə o bu qədər günahlandırırsan ama? Evdə olsaydım belə hadisə baş verəcəkdi. Baytala. Deyirəm heç vaxt dəyişməyəcəksən də, yazıq. Əslində için əsir qorxudan, amma özümü sındırmırsan. Barmağım belə dəysə, ilk işim polisə xəbər vermək olacaq. Mən buradan çıxandan sonra sənin üçün çox pis olacaq, biləsən. Sən dua elə ki, Turala bir şey olmayıb. Yoxsa sən qabağında mən durardım. Mən uşaq istəmirəm. Mənə Fərdə lazımdır. Mən bu barədə Fərdə ilə danışdım, o da öz qərarını dedi mənə. Mən istəyirəm ki, sən həmişə mənim yanımda olasan Arzu. Evlən mənimlə. Xəyanət 2 dekabr saat 22-də Xəzərdə.